Selamünaleyküm canan prezident. Allah sizin canınızı sağ eləsin. Mən salam verən bütün Azərbaycan xalqına. Mənim obyektimi Yelmar Vəliyev bu 8 ildir sökübdü, darmadağın eləyibdi. Harataşı meyniyibdi, bilmirəm Məhərrət Mustafayevla. Mənim yerimin ağaçlarını da qurudurlar. İzini də itirirlər, yerini də dəyişirlər. Başıma oyunlar açırlar. Xayiş edirəm mənə bir yerli yerin, cənab prezident, qadanız alım. Allah sizi başımızdan uca eləsin. Həmişə siz var olasınız. Babıq mənim tək pasportum. 23 sot nə qədər mənim himayəmdə, daim istifadamda olan torpağım. Mənim 160 neçə kvadrat obyektimi sökübdü. Bu mənim davarıstım 2032-ci ilə qədərdir. Bu mənim genplanımdır. Bir məni məhkəmələrə salırlar. Bir məni, nə bilim, bu da mənim genplanımdır, cənab prezident. Bir mənim başıma, üzümə adam qoyurlar. Bir mənim obyektimi sökürlər. Sonra da gözlər dözmürlər, qoyub qaçırlar. Bu da audit hesablanmasıdır, cənab prezident. 1 milyon 840 minə mənə ziyan veriblər. Bu da mən obyektimin çəkilişidir. Bunlar mənim başıma oyun açıblar. Bax, bu hamısı mənim obyektimdir. Audit hesablanmasıdır. İndi mən bilmirəm nə edim, xahiş edirəm. Bu Yelmar Vəliyev söküb, Məhərrət Mustafayev söküb dağıdır. Və bu cənab prokuror hara baxır? Mən indiyə kimi 1 milyon dənə, hələ bura ver sənədlərə. Düz 1000 dənə mən telegrama vurmuşam, qoydursun. Hamısı telegramalardır, hamısı ərizələrdir. Mən xəstəyəm, mən müharibə veteranıyam. Mənim sənədlərimə bax, başım yox. Başım yox, huşum yox, məni üzümə adam qoydular, məni 40 günü içəri saldılar, mənim bədənimə bir virus C saldırlar, nədir ki məni öldürsünlər, yaxaları qutarsın, məni virus C dəmağa saldılar. Cənab prezident, qarnımı vurdular, polislər qarnımı yırtdılar, göbəyimdə yırtıq əmələ gəldi. Cənab prezident, bunlar mənə belə zulümlər edirlər. Xayiş edirəm, mayəli eləyin. Mənim də nömrəm 077-820-21-25. Bu da mənim telefonumdur. Ha bax, istəyirsiniz məni çağırın. Ələkbər Seyfi ünvanı Gəncədə. Ələkbər Seyfi ev 20. Ev 20-də oluram. Xahiş edirəm, sağ olun, var olun.